Rus sülh məramları üç tərəfli bəyanatı pozdu. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Azərbaycanın Qarabağ bölgəsində müvəqqəti olaraq yerləşdirilmiş Rusiya sülh məramları 2020-ci ilin 19 noyabr tarixində imzalanmış üç tərəfli bəyanatı pozdular. Konkret AZ xəbər verir ki, bu barədə məlumatı Haqqın Az yazıb. Məlumata əsasən, Rus sülh məramlılar Qarabağ dağlarında şərti yaralanmış şəxsin təxliyəsi ilə bağlı təlimlər həyata keçiriblər. Rusiyanın Müdafiə Nazirliyinin rəsmi saytında yer alan məlumata görə, təlim Xocalı Hava Limanında Mi-8 AMC tipli Terminator helikopteri vasitəsilə keçirilib. Qeyd olunur ki, sözü gedən təlim üç tərəfli bəyanatın Qarabağda istifadə olunmasına icazə verilən hərbi texnikalar bəndini kobud şəkildə pozur. Belə ki, nəqliyyat hücum helikopterləri sülh məramlıların yerləşdiyi ərazidə hərbi texnika siyahısına daxil edilməyib.